Londonda Böyük Britaniya Azərbaycan Yüksək Texnologiyalar Forumu keçirilib. Forumda dövlət rəsmiləri, diplomatik korpusun təmsilçiləri, hər iki ölkənin 30-dan çox şirkətinin və ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Forumda çıxış edən Azərbaycanın Rabitə və Yüksək Texnologiyalar Naziri Əli Abbasov ölkəmizin yaxın gələcəkdəki inkişaf strategiyasının əsas istiqamətləri haqqında məlumat verib. Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə hazırlanan Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyasının mahiyyətindən bəhs edib. Bildirib ki, ölkədə ümumdaxili məhsul istehsalının həcminin artırılması, qeyri-neft sektorunun, turizm, sənaye, kənd və başqa sahələrin inkişafı konsepsiyada nəzərə alınan əsas məsələlərdəndir. Neft və qaz sahəsindən əldə edilən gəlirlərdən iqtisadiyyatın şaxələndirilməsi üçün məqsədyönlü şəkildə istifadə edildiyini deyən nazir, informasiya kommunikasiya texnologiyalarının prioritet istiqamətlərdən olduğunu bildirib. Azərbaycanda nüvə və radioaktiv element resurslarının da olduğunu bildirən Əli Abbasov ölkəmizin bu ehtiyatlardan sülh məqsədləri ilə istifadə etmə niyyətində olduğunu vurğulayıb. Nazir həmçinin Azərbaycanda biznes mühitinin inkişafı və həyata keçirilən və keçirilməsi planlaşdırılan layihələr haqqında danışıb, ağıllı şəhər, ağ şəhər layihələrini nümunə olaraq göstərib. Azərbaycana investisiya yatırmaq istəyən sərmayədarlar üçün hökumət tərəfindən geniş imkanlar yaradıldığını diqqətə çatdırıb. Böyük Britaniya parlamentinin üzvü, baş nazirin Azərbaycan, Qazaxıstan və Türkmənistanla ticarət məsələləri üzrə elçisi Charles Henry forumun əhəmiyyətini vurğulayıb. Azərbaycan və Britaniya arasında texnologiya sahəsində əməkdaşlığın müzakirə edilməsi baxımından vacib olduğunu diqqətə çatdırıb. Britaniya-Azərbaycan münasibətlərinə toxunan Charles Henry xüsusən neft və qaz sahəsində əlaqələrimizin yüksələn xəttlə inkişaf etdiyini bildirib. İyunun əvvəllərində prezident İlham Əliyevlə görüşü haqqında məlumat verən ticarət elçisi Azərbaycan dövlətinin başçısının neft və qaz sahəsi ilə yanaşı qeyri-energetika, IKT, təhsil və digər sahələrdə əlaqələrimizin möhkəmləndirilməsini dəstəklədiyini vurğulayıb. Azərbaycanın Böyük Britaniyadakı səfiri Fəxrəddin Qurbanov Birləşmiş Krallıq və Azərbaycan arasındakı münasibətlərdən bəhs edib. Hazırda ikitərəfli əlaqələrin inkişafının yüksək səviyyədə olduğunu vurğulayıb. Ölkələrimiz arasında münasibətlərin əsasını enerji sahəsində əməkdaşlıq təşkil etməsinə baxmayaraq, son illərdə digər sahələr, həmçinin IKT sektorunda ikitərəfli əlaqələrin genişlənməsinin və inkişaf səviyyəsinin təqdirə layiq olduğu diqqətə çatdırılıb. Daha sonra forumda yerli və xarici şirkətlərin rəhbərləri təqdimatla çıxış edərək təmsil etdikləri qurumların fəaliyyəti haqqında ətraflı məlumat veriblər. Sevinç İskəndərova, Orxan İsmayılov, Ümmət Məmmədov, Azərtac.